أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد بوجه إن شاء الله إمام نووي رحمه الله 40 حديث كتابından 11-ci hadisi götürürük 11-ci hadis belədir ki عن أبي محمد الحسن بن علي بن أبي طالب سبت رسول الله صلى الله عليه وسلم وريحانته رضي الله عنهما قال حفظت من رسول الله صلى الله عليه وسلم دع ما يريبك إلى ما لا يريبك رواه الترمذي والنسائي وقال الترمذي حديث حسن صحيح رواية edilir ki Peygamber صلى الله عليه وسلم ريحان قوخلو نفسي أبو محمد حسن بن علي بن أبي طالب يعني إمام حسن radiyallahu anhuma demişdir ki, mən Rasulullah sallallahu aleyhi ve sellemin belə dediyini eşitdim ki, dəmə yəribukə ilə mə lə yəribuk. Yəni, səni şübhəyə salanı tərk et və səni şübhəyə salmayana bax. Yəni, səni nə şübhəyə salırsa onu tərk elə və şübhəyə salmayanın dalınca get. Və bu hədisi də İmam Tirmizi və Nəsai rəvayət eləmişdilər sünən əsərlərində və İmam Tirmizi demişdir ki, bu hədis həsən səhihdir. Hadis hasan sahih ne demektir? İki mənasını götürəcək inşallah. Hadisun hasanun sahih. Yəni hadis başqa-başqa rivayətlərdə gəlib. Bəzi rivayətlərdə hadis hasəndir, bəzi rivayətlərdə də hadis sahihdir. Və yaxud da ikinci mənası da odur ki, ola bilsin ki hadis cəmi bir rivayətdə gəlib. Ancaq alimlər hadisin hökmündə ixtilaf ediblər. Bəzi alimlərə görə hadis hasəndir, bəzi alimlərə görə də hadis sahihdir. Ona görə də olur Hadisun hasanun sahih. Və hədisi İmam Həsən Peyğəmbər sallallahu əleyhi və səlləm-in nəvəsi rivayet edib və burada keçir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm reyhan qoxulu nəvəsi. Və Peyğəmbər sallallahu əleyhi və səlləm yəni öz nəvələrini İmam Həsən və İmam Hüseyni özü bu cür adlandırmışdı və demişdir ki, onlar mənim dünyadakı reyhan qoxulu nəvələrimdir. Və İmam Həsən radiyallahu anhu da az yaşlı səhabələrdən idi və Peyğəmbər sallallahu əleyhi və səlləmin nəvəsi idi, qız nəfəsi idi və bu hədisdə keçən sibit Rasulillah sallallahu əleyhi və səlləm, sibit sözü ərəbcə nəvə deməkdir, həfid sözü də nəvə deməkdir. Amma sibitlə həfidin fərqi odur ki, sibit yəni qız övladından olan nəvəyə deyirlər ərəbcə, həfid də oğlan övladından olan nəvəyə deyirlər. Və İmam Həsən də Fatimə radiyallahu anhın oğlu idi, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin qızından olan oğlu idi və ona görə də sibit sözü keçir, yəni qız nəvəsi idi. Və əhl-i beytdən idi və əhl-i beyti də sevmək əhl-i sünnənin əqidəsindən, yəni bizim əqidəmizdəndir ki, biz əhl-i beyti sevirik. Peyğəmbər sallallahu əleyhi və səlləmin ailəsini, Peyğəmbər sallallahu əleyhi və səlləmin əhl-i beytini sevirik və nə ifrata varmırıq, nə də təfritə varmırıq. Yəni bəzi firqələr kimi, məsələn, şiələr və yaxud da rafizlər bu məsələdə ifrata varıblar. Yəni Allaha aid olan sifətləri Əhl-i beytə veriblər. Yəni, qeybi bilmək və yaxud da səni hər yerdə eşitmək və s. Bu sifətlər yalnız Allah subhanətəlaya aiddir. Yəni, bunu Allahdan qeyrisinə vermək artıq Allaha şərik qoşmaqdır. Ancaq əhl-i sünnə bu zəlalətdən uzaqdır. Yəni, biz əhl-i beyti sevirik, onlara hörmət edirik və onları da öz qədərlərində sevirik. Yəni, ilahlaşdırmırıq və yaxud da onlara ibadət eləmirik və yaxud da Allah subhanətəlaya aid olan sifətləri onlara vermirik. Və bir kəs də belə eləyərsə, yəni Allahdan qeyrisinə dua eləyərsə, səcdə eləyərsə, qurban kəsərsə, fərqi yoxdur, ibadət elədiyi əhl-i beytdir və yaxud da əhl-i beyt deyil, o adam müşrik olar. Yəni dindən çıxar. Çünki ibadət yalnız və yalnız Allah subhanahu təala aiddir və Allahın haqqıdır. Və kiminsə də Allahdan qeyri birisinin də qeybi bildiyini iddia eləmək də böyük küfürdür. Və yaxud da əhl-i beytə başqa sifətlər verirlər ki, güya insanları cəhənnəmə, cənnətə də onlar salacaqlar və s. Bunlar hamısı uydurulmuş xurafatlardır, yalanlardır. Və təbii ki, əhl-i sünnədə əhl-i beyti sevir, ancaq şəriətin bizə qoyduğu çərçivədə. Və həmçinin İmam Həsən radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve sellemə çox oxşayırdı. Hətta Əbu Bakr radiyallahu anhu bir dəfə İmam Həsən radiyallahu anhu görür, oynayır. Və onu götürür öz çiyninə və deyir ki, atam sənə qurban olsun, sən Muhammed sallallahu aleyhi və səlləmə, yəni Rasulullah sallallahu aleyhi və səlləmə Əlidən, yəni öz atandan daha çox oxşayırsan. Və Əli radiyallahu anhu da bunu eşidir və gülür. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm İmam Həsən barəsində deyib ki, o böyük şəxsiyyət olacaq
və iki müsəlman dəstənin arasında sülh olmasına səbəb olacaq. Və həqiqətən də bu oldu. Həmçinin bu da Peyğəmbər sallallahu aleyhi ve sellemin Peyğəmbər olmasına dəlillərdəndir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin dediyi xəbərlər doğru çıxırdı. Yəni bir neçə il öncədən deyirdi və bu da təbii ki, vəhiy idi. Allah subhanahu wa ta'ala ona vəhiy eləmişdi. Və həmçinin İmam Həsən radiyallahu anhu hədisi əzbərləyəndə yaşı az idi. İmam Həsən yaşı az olan sahabelerden sayılır. Və hətta 5 yaşı bəlkə də yox idi bu hədisi əzbərləyəndə. Və necə ki, bundan əvvəl götürmüşdük 6-cı hədisdə İnnəl hələlə beyin və innəl haramə beyin. O hədisi də əzbərləyən Nu'man bin Bəşir, onun da yaşı az idi, 8 yaşı var idi. Və sahabələr də kiçik yaşından elmə həris idilər. Və bu da Allah subhanahu bir nimətidir ki, insan elmlə, şəriətlə, ibadətlə, itaətlə böyüyür. Yəni 5 yaşından əzbərləmişdi o hədisi və sonra da onu insanlara çatdırır. Və hər ikisi də, Nu'man bin Bəşir də, İmam Həsən radiyallahu anhu da əzbərlədikləri hədis mənaca çox yaxındır. Nu'man bin Bəşirin hədisində nə idi? Deyir, halal da bəllidir, haram da bəllidir, şübhəli şeyləri tərk elə. İmam Həsənin əzbəri hədisdə deyir ki, səni nə şübhəyə salırsa onu tərk elə və səni şübhəyə salmayana bax. Yəni mənaca eynidirlər. Yəni hər ikisi də təqvaya çatmaq üçün, yəni hər iki hədisdə təqvaya çatmaq üçün böyük səbəblərdəndir. Bu hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, "Də mə yəribukə ilə mə lə yəribuk." Yəni səni şübhəyə salanı tərk et və səni şübhəyə salmayana bax. Yəni insanın şübhə insanın qəlbinə gələn bir şeydir. Yəni sən bir iş eləmək istəyirsən, qəlbinə şübhə gəlir. Artıq sən o işi tərk elə. Çünki sən bilmirsən ki, bunu eləsən harama düşürsən, harama düşmürsən, bilmirsən. Yəni bu iş səni şübhəyə salırsa, o işi tərk edirsən və o şübhə də insanın qəlbinə gəlir. Biz buna aiddə hədis götürmüşdük əvvəlki dərslərdə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allah subhanahu ta'ala doğru bir yolun məsəlini çəkdi. Və o yolun hər iki tərəfində divarlar var və o divarlarda da qapılar var və o qapıların üstündən də pərdələr asılıb. Və o yolun başında bir nəfər durub deyir ki, bu yolla düz gedin. Və başqa bir nəzarətçi deyir ki, o qapılara girməyin, vay sizin halınıza, girsəniz geri dönülməyəcəksiniz. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem davam edib deyir ki, o yol İslamdır. Və o divarlar Allahın hüdudlarıdır və o qapılar da Allahın haram buyurduğu şeylərdir. Və yolun başında duranda Qurandır. Sizə deyir ki, düz yolla gedin. Və o sizə deyən var ki, ha o nəzarətçi ki var yolda duran ki, qapılara girməyin, yoxsa çıxa bilməyəcəksiniz. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, o da Allah subhanahu aleyhi hər bir müsəlmanın qəlbinə qoyduğu nəzarətçidir. Yəni, hər bir müsəlmanın qəlbində bir nəzarətçi var. Və bu da Allah subhanahu aleyhi rəhmətindəndir. Və bu da bir neymətdir. Çünki sən bir şey eləmək istəyəndə, insan, məsələn, biz ona vicdan deyirik də. Yəni, adama elə gəlir ki, eləməyim onu. Yəni, sənə gəlir ki, o pis şeydir, eləmirsin. Və o nəzarətçidir sənin qəlbində olan ki, artıq sənə deyir ki, onu eləmə və sən də o işdən çəkinirsən. Və subhanallah, bəzi insanlar günahda o qədər həddi aşıblar ki, artıq o nəzarətçini eşitmirlər. Yəni, artıq o his qalmayıb. Yəni, hər şey adiləşib, günah adiləşib. Yəni, nə ürəyi istəyir, eləyir. Məsələn, elə insanlar var ki, nə qədər adam öldürür, amma gəlir rahat yatır. Məsələn, elə insan da var ki, ola bilsin ki, bir pişik öldürər və bir neçə gün onun dərdini çəkər. Özünə rahatlıq tapa bilməz. Və həmin nəzarətçi də o insanın ürəyində olan o nəzarətçi, sən bir pis şey eləyəndə peşman olursan və yaxud da pis şey görəndə onu eləməmək istəyirsən. Çünki o nəzarətçi sənə deyir ki, eləmə. Bu da sənin üçün Allah subhanahu taala bir mərhəmətidir, bir nemətidir ki, sən onu eləmirsən. Və həmçinin bu yəni, şübhəli şeyləri tərk etmək də təbii ki, bu təqva sahiblərinə aiddir. Yəni, elə insanlar var ki, günahda həddlərini aşıblar, amma kiçik şeylər barəsində soruşurlar. Məsələn, Abdullah ibn Umar radiyallahu anhümə həcc mövsümündə İraqlı bir nəfər ona yaxınlaşır, deyir ki, milçə yox, ağcaqanad öldürmək olarmı həcc vaxtı? Və Abdullah ibn Umar radiyallahu anhümə deyir ki, ona təəccüblə baxır, deyir ki, deyir ki, İmam Hüseyni öldürdülər deyir, amma milçəyin öldürüb
öldürmək olar mı, olmaz mı, onun hükmünü soruşurlar. Yəni ondan daha büyük bir şey görüblər də. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, İmam Həsən və İmam Hüseyn mənim reyhan qoxulu nəvələrimdir. Yəni bunlar Əhl-i Beytdən olan Peyğəmbər sallallahu əleyhi və səlləm nəvəsini öldürürlər. Yəni bu onlara bir şey görünmür. Ancaq gəlib ağca qanat öldürmək olar mı, olmaz mı, onun hükmünü soruşurlar. Yəni düz gəlmir. Və hətta da baxırsan ki, məsələn insan fərz namazları yerli yerində deyil, nafilələr barəsində axtarış eləyir. Və hətta sübh namazına yatıb qalır, sübh namazına qılmır vaxtında və hətta məscidə gəlmir. Ancaq məsələn araşdırır ki, görəsən nafilə namazı əfzəldir yoxsa elm tələb eləmək əfzəldir. Yəni ona deyirsən ki, sənin üçün əfzəl olan fəcr namazına vaxtında oyanıb məsciddə cəmaatla qılmaqdır. Yəni bu sənə vacibdir. Sən azanı eşidirsənsə, durub məscidə getməlisən. Yəni cəmaatla namaz qılmalısan. Hələ məscidə getmək bir tərəfə, yatıb qalmaq, sübhü zöhrlə birləşdirmək, fəcri zöhrlə birləşdirmək və yaxud da fəcri duha vaxtı qılmaq. Yəni bunlara yüngül yanaşıb, sonra sünnə ibadətlərində xırdaçılığa getmək, bu da təqvadan deyil. Və doğrusunu Allah bilir, Allah subhanahu wa ta'ala qəlblərimizi və əməllərimizi təzələsin, təmizləsin. Və bu şübhəli işlər barəsində bəzi sələflərin sözlərini zikr eləyək. Və Abdullah bin Məsud radiyallahu anh demişdir ki, səni şübhəyə salan bir şeyi tərk et, səni şübhəyə salmayan minlərlə şeylərə bax. İbn Məsudun bu sözü həqiqətən də ibrətamizdir. Yəni, əlhamdülillah Allah subhanahu wa ta'ala o qədər halal neymətlər verib ki, yəni, niyə şübhəli şeylərin dalınca qaçasan ki? Məsələn, ət olsun, ət yeməyi. Yəni, günümüzdə satışda olan demək olar ki, hər şey halaldır. Haram olan bir dənə donuzdur. Yəni, niyə onda bir fətva axtarmaq? Əlhamdülillah, o qədər halal nimətlər var ki, yəni, götürüyə də. Yəni, bütün hər şey halaldır, əlhamdülillah, çox az bir şey haramdır və insan da o haramın dalınca qaçır, onu araşdırır ki, bir fətva tapsın, onu halallaşdırsın. Həmçinin Əbu Abdurrahman Əzəhid rəhməhullah demişdir ki, Allahdan qorxan adam şübhə doğuran şeydən uzaq durub şübhə doğurmayan şeyə baxar. Və həmçinin Həsən ibn Əbu Sinan rəhməhullah demişdir ki, mənim üçün zahid olmaqdan daha asan bir şey yoxdur. Çünki şübhəli bir şey gördükdə dərhal onu tərk edirəm. Və Allah Subhanahu taala bizə eşidib faydalanlardan eləsin. Və sallallahu alə nəbiyyinə Muhammed.